Azərbaycan xalqına, Azərbaycan kişisinə xas olan gözəl xarakteri var idi. Onun böyük xəzinəsi qalıb, sözləri və musiqisi. Məmməd Bağır hər bir zaman bizim qəlbimizdə, xalqımızın qəlbində yaşayır. Əminəm ki, Məmməd Bağır sənəti hələ uzun illər tamaşaçıların yadında qalacaq. Başqa müğənnilərin ifasında bu cür mahnıların səslənməsi bizə hər zaman Məmməd Bağır Bağırzadəni xatırladacaq.